Salam aleyküm. Bugün iyulun 25-i, həftənin 3-cü günüdür. Bakı vaxtı ilə saat 12 efirdə xəbərçidir. Saatın baş xəbərləri. Cəbhədə hökm sürən gərginlik fonunda Müdafiə Naziri Zakir Həsənovdan önəmli açıqlamalar gəldi. Amerika Birləşmiş Ştatlarının 300 nəfərlik hərbi kontingenti Bağdada yerləşdi. Paytaxt ərazisində əsən güclü külək barədə son xəbərlər xəbərdir. Ermənistan silahlı qüvvələri son sutka ərzində atəşkəsi 78 dəfə pozub. Cəbhə xəttində son dönəmlə hökm sürən gərginliyi Müdafiə Naziri Zakir Həsənov aynı sərşərh edib. Nazir bəyan edib ki, Azərbaycanın mövqeylərini və yaşayış məntəqələrini atəşə tutan Ermənistan kəşfiyyat və təxribat qrupları hər dəfə böyük itki ilə geri çəkilir. Bizdə olan məlumata görə və biz də bilirik ki, bu həqiqətdir. İlk növbədə mənəvi psixoloji durumu Ermənistan silahlı qüvvələrinin aşağı səviyyədədir. Təbii ki, hələ ki erməni silahlı qüvvələri Azərbaycanın ərazisini tərk etməsə, Azərbaycan silahlı qüvvələri onlara layiqincə cavab verəcək. Dövlət sərhəd haqqında neytral zona anlayışı yoxdur. Bir erməni əskəri bizim əraziyə girməyibdir və girə də bilməz. Qorxurlar. Müdafiə Naziri Zakir Həsənovun Mir Şahinlə geniş söhbətinə bugün xəbərçinin saat 21 buraxılışından dərhal sonra baxa biləcəksiniz. İzləyin, çünki Zakir Həsənov orduda aparılan islahatlardan, neqativ hallara qarşı mübarizədən və bir sıra maraqlı mətləblərdən də danışıb. Xəbərçiyə baxırsınız, Amerika Birləşmiş Ştatları nəhayət hərbi dəstəsini İraqın paytaxtı Bağdada yerləşdirdi. Bir qədər əvvəl İraq hökuməti ölkədə baş qaldıran zorakılıqların qarşısını almaqda Amerika Birləşmiş Ştatlarından dəstək istəmişdi. İraq ordusu isə IŞİD-lə mübarizəni saxlamaq niyyətində deyil. İraq hərbi qüvvələri strateji əhəmiyyətə malik olan Beyc şəhəri üzərində nəzarəti yenidən bərpa edib. Bölgədəki IŞİD qüvvələri havadan endirilən zərbələr nəticəsində zərərsizləşdirilib. İraq hərbi qüvvələri həmçinin Turaybil və Əlvalid məntəqələrini də silahlılardan təmizləyib. Kərkükdə isə IŞİD silahlıları köçün düşmüş ailələrə humanitar yardım aparan şəhər şurasının rəhbəri Munir Əl-Qəfliyə öz avtomobilində hücum edərək öldürüblər. İraqda yaşanan zorakılıqlar bölgəyə qonşu olan İranda da etirazlara səbəb olub. Paytaxt Tehranda baş tutan aksiya 10 minlərlə insan qatılıb. Etirazçılar İraqda yaşanan zorakılıqların törədilməsində Amerika Birləşmiş Ştatlarının və İsrailin xüsusi rola malik olduğu barədə şüarlar səsləndiriblər. Bu hadisələrin fonunda İraqda böhran yaşanmasından istifadə edən ölkənin şimalında yaşayan kürdlər fəallaşıblar. İllər uzunu özlərini kürd dövlətini yaratmağa can atan kürd icmasının lideri Məsud Bərzani Ərbilə səfər edən Amerika Birləşmiş Ştatlarının dövlət katibi John Kerry deyib ki, sünnilərin ayağa qalxması ölkəni yeni reallıqla üz-üzə qoyub. İraqda sünni şiə davası getdiyi vaxtda kürdlərin dövlət qurmaq arzusu nə qədər realdır? İndi biz Vaşinqtona bağlanıq, xəbərçi aynısın Vaşinqton xüsusi müxbiri Sevinç Osman qızı qoşulur. Sevinç, salam. Sevinç, Kerry Bərzani görüşü Kürdistanın tanınması yolunda ilk addım ola bilərmi? Və ümumiyyətlə, Birləşmiş Ştatlar qüvvələrinin İraqda yerləşdirilməsi yerdə vəziyyəti dəyişə bilərmi? Vaxtınız xeyir olsun. Xeyir, bu qətiyyən Kürdistanın müxtariyyatının tanınması anlamına gəlmir. Çünki əgər belə bir niyyət olarsa, belə bunun indiki zamanda baş verməsi, onsuz da parçalanmış İraqda təfriqəçiliyi daha da artırmış olardı. Dövlət katibinin dediyinə görə, bu yalnız regional liderlərlə görüşmək niyyətindən irəli gəlir. Artıq ABŞ-ın 91 əskəri Bağdad ətrafına yerləşdirilib, bundan daha çox qüvvə isə İraqda və ola bilsin ki, Suriyada yaraqlıların dayaq nöqtələrinə mümkün hava zərbələri endirmək üçün hazırlıq vəziyyətinə gətirilir və bu 2011-ci ildə ABŞ qüvvələrinin İraqı tərk etməsindən bəri ən çox Amerika əskərinin İraqda toplaşması deməkdir. Lakin Vaşinqtonda məsələyə realist yanaşırlar. Amerikanın İraqda 70 min hərbi qüvvəsi olduğu günlər də olub. Bununla belə İraqa sülh və sabitlik gətirmək mümkün olmayıb. Odur ki, dövlət katibi Kerrinin də prezident Obamanın da dəfələrlə dediyi kimi İraqda qan tökülməsinin dayandırılması İraq xalqının və Bağdad hökumətinin işidir. Təşəkkür edirəm Sevinç. Bu Vaşinqton büromuzdan Sevinç Osman qızı idi və o John Kerry ilə Bərzani görüşünü şərh edirdi. Və nəhayət 5 gündür paytaxt ərazisində hökm sürən güclü küləklə hava birazdan səngiyəcək.
Onlarla ağacın aşmasına, maşınların zədələnməsinə səbəb olan bu küləkli hava həm də yaratdığı toz dumanla səhhətimizə də ziyan eləmişdi. Günün ikinci yarısından siz küləyin səngidiyini rahatlıqla görə biləcəksiniz, amma iç xəbərdə də bununla bağlı bizim maraqlı reportajımız olacaq. Xəbərçidən sonra efirə gedəcək iç xəbərdən görəcəklərinizin anonsu. Xuma rayonunda ağır yol qəzası baş verdi. Bir nəfər yanan maşında xəsarət aldı. Küləkli hava şəraiti 10 nəfərin ciddi xəsarət almasına səbəb oldu. Bakıda yanacaq doldurma məntəqəsinə hücum edən şəxsləri müəyyən etmək üçün polis əməliyyata başladı. Xəbərçinin bugünün saat 12 buraxılışına çatdırmaq istədikləri bunlar idi. Artıq Səbinə Heydərova efirdədir və deməli iç xəbərin vaxtıdır. Mən isə sizinlə qismət olsam bir də sabah görüşərəm. Salamat qalın. Salam efirdə iç xəbər, iç xəbər ləysə mənim Səbinə Heydərova. Xəbər boxçamız bugün də xəbər baxımından zəngindir. Yaxın dəqiqələri bizimlə birgə olsanız, xəbər menyumuzdan sizə də pay düşəcək və beləliklə başlayırıq. İlk xəbərimiz Bakıda baş verən yol qəzası ilə bağlıdır. Yasamal rayonu ərazisində qeydə alınan ağır qəzada yanan avtomobilin içində bir nəfər xəsarət alıb. Hadisəni şərcində əməkdaşımız Anar Qafarov işıqlandırıb. Yol nəqliyyat hadisəsi Tbilisi prospektində qeydə alınıb. Hadisə zamanı həmin prospektə hərəkət edən Kia marka avtomobilinin sürücüsü idarəetməni itirərək əvvəlcə nəqliyyat vasitəsinin iki dirəyinə çırpıb. Daha sonra isə avtomobil yolun əks hərəkət hissəsinə düşüb. Qəzadan sonra avtomobil yanmağa başlayıb. Hadisə barədə məlumat verilən kimi Əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən maşınları və canlı qüvvəsi cəlb olunub. Alov qısa zamanda söndürülüb və baş verə biləcək partlayışın qarşısı alınıb. Xoşbəxtlikdən avtomobil olan sərnişinlər maşından xəsarət almadan çıxa biliblər. Nəqliyyat vasitəsinin sürücüsü isə qəzadan sonra xəsarət aldığından bir sayı şəxsin xəstəxanasına aparılıb. Araşdırma zamanı avtomaşının qəzanı törədən sürücüyə məxsus olmadığı da ortaya çıxıb. Faktla bağlı Qaçınma rayon polis idarəsinin əməkdaşları tərəfindən araşdırma başlanılıb. Qəzanın səbəblərini müəyyən etmək üçün isə ekspertizalar təyin olunub. Yanacaq doldurma məntəqəsinə hücum edən şəxslərin axtarışı davam edir. Hadisə isə ötən gün baş vermişdi. Nəticədə 2 nəfər xəsarət alıb. Paytaxtda yanacaq doldurma məntəqəsinə basqın olub. Suraxanı rayonu Qaraçuxur qəsəbəsində yerləşən məntəqəyə gələn 4 nəfər maskalı şəxslər, orada işləyən 26 yaşlı Elvin Kərimov və 21 yaşlı Royal İsmayılovu tapancaya oxşayan əşyalı hədələyiblər. Daha sonra həmin şəxslər yanacaq doldurma məntəqəsinin işçilərinə zor tətbiq edərək seyfdə olan 5000 manat pulu götürüblər. Ehtiyatı əldən verməyən basqınçılar təhlükəsizlik kamerasının monitorunu da götürərək ərazidən uzaqlaşıblar. Hadisə yerinə cəlb olunan rayon polis idarəsinin əməkdaşları məntəqənin işçilərini dindirib və müvafiq müayinələr aparıb. Faktla bağlı Suraxanı rayon polis idarəsində araşdırmalara başlanılıb. Hələlik basqını təşkil edən şəxsləri müəyyən etmək mümkün olmayıb. Hazırda polis hadisəni törədənlərin tapılması istiqamətində əməliyyat axtarış tədbirlərini davam edir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeoroloji Proqnozlar Bürosuna verdiyi məlumata görə, bugündən başlayaraq Bakı və Abşeron yarımadasında hökm sürən küləkli hava şəraiti küləkli havadan zərər çəkənlərin sayı 10 nəfər olub. Mövzu əməkdaşımız Hürü Əliyeva davam etdirir. Artıq bir neçə gündür ki, Respublika ərazisində müşahidə olunan güclü külək fəsadsız ötüşməyib. Bəzi ağaclar qırıb, damları uçurub. Külək nəticəsində insanlara da ziyan dəyib. Ayın 22-sində təcili və təxirə salınmaz tibbi yardım stansiyasına havanın küləkli olması ilə əlaqədar 8 nəfər müraciət edib. Onlardan 6-sı xəstəxanalara yerləşdirilib. 4-ü kişi, 2-si isə qadın olub. Digər 2 nəfəri isə yerində ilkin tibbi yardım edildikdən sonra onlar evlərinə buraxılıblar. Digəri, deməli, mərkəzə olunmaq
yanından keçərkən, hündür mərtəbəli binanın yanından keçərkən başına kərpiç düşmüşdü. Digəri isə Sabunçu rayonunda Bilgəh qəsəbəsində başına şişə düşmüşdü. Hər ikisinin yerində yardım olmuşdu. Başına ağac düşən 16 yaşlı Səbuhi Nəzərov isə kliniki tibbi mərkəzə yerləşdirilib. Hazırda müalicəsi davam etdirilən Səbuhinin vəziyyətini həkimlər normal olduğunu deyir. Bugün isə Qaradağ rayonunun Lökbatan qəsəbəsində bir qadının başına hündür mərtəbəli binadan daş qırıntılar tökülüb və xanıma ilkin yardım göstərildikdən sonra o evə göndərilib. İlk xəbərin isə bu saatda çatdıracaqları bu qədər. Növbəti buraxılışımız saat 15:15 olacaq. Maraqlı xəbərlərlə yenidən efirdə olacaq. Odur ki, bizi izləməyi unutmayın. Görüşmək ümidi ilə. Hələlik.